Xəstəxanaya müraciət edən 65 yaşdan yuxarı insanların yarıdan çoxu tənhadır. Amerika Birləşmiş Ştatları alimləri müəyyən edib ki, xəstələrin həyat keyfiyyətinin pisləşməsinin səbəblərindən biri də məhz onların yalnız olmağıdır. Məlum olub ki, sosial əlaqələrin sayı, qidalanma, yuxu rejimi, fiziki fəaliyyət, pis və yaxşı vərdişlərdən daha çox sağlamlığa təklik təsir edir. Tənhalıq nəticəsində gündə 15-dən çox siqaret çəkmək ölüm riskinə səbəb olur. Tənha insanların sayı artmaqda davam etdiyindən həkimlər həyəcan təbili çalır. Onlar xəstəxanalarda yaşlı insanlar üçün tənhalıqlarını azalda və həyat keyfiyyətini yaxşılaşdıra biləcək müxtəlif maraq qrupları yaratmağa başlayır. Xatırladaq ki, ölkəmizdə yaşlı insanların birlikdə sosial aktivlik göstərməsi üçün bir çox qurumlar və təşkilatlar var.